Qarsun paytaxtı Minskdə yerləşən atletlər kəndindəyik. Məhz 2-ci Avropa oyunlarının iştirakçıları idmançılar bu kənddə qərarlaşıblar, məskunlaşıblar və gördüyümüz oydu ki, kənddə şərait yüksək səviyyədir. Təxminən bir neçə dəqiqə əvvəl Heydəliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyeva, Milli Məclisin spikeri Oqtay Əsədov, Başnazirin birinci mavini Yaqub Eyyubov və Gəncə və İdman Naziri Azad Rəhimov olduğu məkanda idmançılarımızın şəraitlə tanış oldular, qaldığı yerlərlə tanış oldular və çox da bəyəndilər. Hal-hazırda isə yanımda Sevda xanım Cahangirovadır. Sevda xanım, belə deyək, bizim buradakı bütün kiçikli böyülü problemlərimizi həll edən bir insandır. Moklarla iş üzrə rəhbərdir və o buradakı şəraitlə bağlı daha müfəssəl danışacaq. Salam Sevda xanım, işinizə uğurlar əvvəlcə və ümumiyyətlə burada iş necə qurulub, nə səviyyədə qurulub? Ümumiyyətlə sizi salamlayıram və Azərbaycan nümayəndələrini burada görmək mənim üçün xüsusilə xoşdur. Mən artıq biz bir neçə azərbaycanlı ekspertlər bir il ərzində biz burada təşkilat komitədə çalışırıq və Avropa oyunlarından başlayan bu deməli qazandığımız təcrübəni burada həyata keçiririk. Çox dəstək oluruq və gətirdiyimiz təcrübə ilə gördüyünüz kimi hər şey çox yüksək səviyyədə təşkil olunub və bütün demək olar ki 50 ölkə iştirak edir bu oyunlarda və bütün moklar, bütün bu 50 iştirakçı ölkələr çox razıdır hər şeydən və demək olar ki heç bir problem yoxdur. Sevda xanım, mənə elə gəldi ki Azərbaycana 1-ci Avropa oyunlarında turist marağı daha böyüdü nəinki Minskə. Baxmayaraq ki Minsk Avropaya daha yaxındır. Bu nə ilə əlaqədar ola bilər? Yəni Azərbaycan Avropalılar üçün daha maraqlıdırmı? Təbii ki, bu sizin dediyiniz məqam çox düzgündür. Azərbaycan daha maraqlıdır. Nəyə görə? Çünki Minsk Avropanın mərkəzindədir və hər kəs yəni, istədiyi vaxt bura gəlib və görə bilər və bunların mədəniyyətləri də bir-birlərinə yaxındır. Bizim mədəniyyətimiz daha fərqli, daha zəngin, daha belə deyim, cəlb edicidir, rəngarəngdir və ona görə də bütün Avropa ölkələrindən çox yüksək rəqəmlərdə turistlər Azərbaycana gəlmişdir. Burada da çox, yəni az deyil, amma yəni belə, yəni Azərbaycanda daha çox idi. Azərkeşlərimiz də gördük Minskdə müxtəlif idman yarışlarında gəlib idmançılarımıza dəstək olar, eləcə media. Yəni azərkeşlərin gəlməsi, getməsi baxımından, yarışlarda iştirakı, bilet alışı, arenaların yerini tapması bu kimi hallarda yəni bir problem yaşanmır ki, hər şey istənilən səviyyədə qurulubmu? Bir problem yaşanmır. Siz özünüz də yəqin ki, artıq neçə gündür buradasınız və şəhərdə naviqasiyanın necə qurulduğunu görürsünüz. Bütün demək olar ki, ictimai nəqliyyatda hər yerdə broşurlar paylanır, anonslar verilir. Ondan sonra yəni biletlərin alınması əsasən onlayn şəkildə aparılıb və bilirsiniz ki, Belarusun prezidentinin qərarına əsasən 30 gün ərzində akkreditasiyası olan və oyunlarda iştirak edən hər bir şəxs 30 gün ərzində vizasız ölkədə iqamət eləyə bilir. Ona görə, yəni bununla bağlı heç bir problem yoxdur. 15 deməli məkan var harda ki idman keçirilir, competitionlar, yarışlar keçirilir və yəni bugünə qədər mən həm də əsas əməliyyatlar komitəsində növbətçiyəm. Yəni, əgər hər hansı bir ciddi məsələlər olursa, mənə əlaqə saxlayırlar. Amma bugünə qədər demək olar ki, elə bir hadisə olmayıb ki, əlaqə saxlayıb məsələ dansınlar. Ümid edirəm ki, olmaz olsa belə bir-iki dəfə olub işimiz düşüb. Yəni, o məsələ ondadır ki, olur. Yəni, ya da ölkədən müəyyən istiqamətləndirməyə ehtiyac olur və operativ müdaxiləviz nəticəsində bu problemlər aradan qalxıb. Təşəkkür edirəm Sevda xanım. Belə, Minskdə artıq üçüncü gündür Minskdəyik və artıq özümüzü evimizdəki kimi, öz elə atletlər kəndimizdə kimi hiss etməyə başlamışıq. Qalır bir məqam idmançılarımızın uğurlu çıxış edib bizim əhval-ruhiyyəmizi bir qədər də qaldırmaları. O da idmanda ədalət prinsipini qoruyuruq. İdmanda qoy güclü qalib gəlsin. Biz də himnimizi səsləndirilməsini eşidək. Bayrağımızın yüksəlməsini sizə Real TV azarkeşlərinə bütünlükdə Azərbaycana nümayiş etdirək. Hələlik bizdən bu qədər.